Dövlət bayraq gününə həsr olunan sərgi Sabirabad Gənclər Mərkəzində gərçəkləşdirilib. Məktəblər tərəfindən ərsəyə gələn bir-birindən maraqlı əl işlərinə baxış keçirilib. Milli atributlarımızı özündə ehtiva edən dəyərli işlər özünün məzmun və ideyası ilə diqqət çəkib. Sərgidə 70-dən çox rəsm əsəri nümayiş olunub. 9 noyabr Azərbaycanda Dövlət bayrağı gününə əlaqədar Sabirabad rayon Gənclər və İdman İdarəsinin perspektiv iş planına əsasən biz məktəblər arasında rəsm müsabiqəsi keçirdik. Müsabiqənin adı Azərbaycan bayrağı müsabiqəsi idi. Bizim məktəblilər bu müsabiqədə çox fəal iştirak elədilər. Ümumiyyətlə, 70-ə yaxın əl işi şəkilləri var idi ki, onları biz seçdik, sərgiyə çıxartdıq ən yaxşılarını. Və sonda da müsabiqənin qalibləri tərəfimizdən diplom və mükafatlarla tərtif olundular. Sərgidə düzənlənən əsərlərin hər biri Azərbaycanın şərəfli tarixini, mücadilə yolunu, İnkişaf tarixini, zəngin təbii sərvətlərini əks etdirir. Azərbaycan müstəqil olandan sonra pambığımız geri qayıtdı, alətlərimiz yerinə qayıtdı, müstəqil olduq. Yəni ki, quş da gətirir ki, yəni biz müstəqil dövlət olduq. Bu şəkildə yəni ki, Azərbaycanı bütöv təsvir etmək istəmişəm. Yəni ki, erməni təcavüzkərləri tərəfindən işğal olunmuş bütün ərazilər də bizim tərəfdə olmalıdır və Azərbaycan bütöv bir şəkildə cəmlənməlidir. Burada cibimizi çəkmişəm. Azərbaycan Respublikasının dövlət cibini adların bayrağımızın rənginə görə ifadə eləmişəm üstündə. Bayraq gününə həsr edilən sərginin qalibləri müəyyən olunduqdan sonra fərqlənən əl işləri diplom və mükafatlarla təltif edilib. Bayraq gününə həsr edilmiş tədbir daha sonra Heydər Əliyev mərkəzində davam etdirilib. Çıxışlarda milli qürur və güvənc yerimiz olan üç rəngli bayrağımızın tarixindən, Dövlət bayrağı gününün təsis edilməsinin gənclərin vətənpərvərlik ruhunda yetişməsində oynadığı əhəmiyyətli roldan danışıldı. Əminə Xatun, Tərlan Aydın, Yavərzadə, Dünya TV.